Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, əsas məsələlərin müzakirəsi vaxtıdır. Məlum olduğu kimi, ötən gün Rusiya Federasiyasının prezidenti Vladimir Putin, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan arasında Soçidə üçtərəfli görüş baş tutdu. Görüşün əsas məsələlərini qonaqlarımızla müzakirə edəcəyik. Qonaqlarımız Milli Məclisin deputatı Nəsib Məhəməliyev, Siyasi elmlər üzrə fəlsəfə doktoru Fərhad Hüseynov, eyni zamanda siyasi şərhçi Elşən Məcidov. Xoş gəlmisiniz. Təşəkkür edirəm gəldiyinizə görə və görüşün detallarına keçməzdən əvvəl, bəyanatın xüsusi bəndlərinə keçməzdən əvvəl istəyərdim ilk növbədə hər üçünüzdən qısa olaraq fikrinizi öyrənək bu görüşün özünün əhəmiyyəti haqqında. Ona görə ki, görüşün baş tutacağı ilə bağlı xatirimizdədirsə, noyabrın ilk 10 günlüyündə intensiv xəbərlər dolaşmaqda idi. Lakin biz onun nəticəsini görmədik. Hansı səbəblərdən bu məsələlərə təbii ki, aydınlığa gələcək. Amma növbətdə və görüş oldu və ümumilikdə biz bu görüşü necə qiymətləndirə bilərik? Müsbət yoxsa necə? Nəsib müəllim, sizin fikrinizi öyrənək. Təşəkkür edirəm. İlk növbədə Soçi görüşü olduqca müsbət bir addımdır. Hesab edirəm, bir Azərbaycanın hərbi siyasi qələbəsindən sonra diplomatik müstəvidə olan qələbəsidir. Və Azərbaycan Prezidenti Cənab İlham Əliyevin apardığı siyasətin, strategiyasının qələbəsidir. Yəni, ötən bir ildə müharibədən sonraki biz vəziyyətə baxsaq, görərik ki, 10 noyabr bəyannaməsi və 11 yanvar bəyannamələrinin müddəaları Soçi bəyannaməsində də öz əksini tapıb, onların işlək mexanizmə gətirilməsi ilə bağlı addımlar atılıb. Yəni, hər üç dövlət başçısı görüşü müsbət qiymətləndirdi və hesab edirəm ki, münaqişənin nizamlanması istiqamətində tarixi bir addım oldu və hesab edirəm ki, Azərbaycan növbəti addımlarda da üstün mövqədə olacaq. Təşəkkür edirəm. İlk görüşə toxundunuz. Bu ilin təbii ki, ilk görüşündən gəlir 11 yanvar və əlbəttə ki, müharibənin sonu ilə nəticələnmiş həmin o üç tərəfli görüşdə biz buraya əlavə eləyə bilərik. Həmin o bəndlərdəki məsələlərin implementasiyası baxımından bu kimi görüşlər o hansı impulsu verir və yaxud verilmi? O mənada da fikirlərinizi öyrənmək istəyirik. Fərhad bəy. Çox sağ olun sualınıza görə. Əsas impulsu odur ki, bilirsiniz, mən bununla bağlı Armen Sarkisyanın bir sözün yadınıza salmaq istərdim. Deyir ki, Rusiya-Ermənistan münasibətləri bir aksiomadır. Yəni, bu yaxında Rus bir televiziyasına bir müsahibə vermişdi, RBK-ya səhv edəmirəmsə, deyir, bir aksiomadır. Özü axı riyaziyyətçidir, ona görə də çalışırdı, elə dillə danışsın, deyir, bir aksiomadır və biz Rusiyasız bu münaqişəni həll edə bilmərik. İndi biz də gördük ki, bəli, Rusiya artıq görür ki, bu prosesi ləngidən yalnız bu Nikol Paşinyanın bəlkə biraz qətiyyətsiz mövqəsidir. Və bu görüşdə də biz onu gördük ki, dünənki əsas məsələdə də çox Azərbaycan televiziyası gözəl göstərdi Nikol Paşinyanın psixoloji durumun. Görünür ki, bəli bir əsəbilik var, amma bu əsəbiliyin indi məcbur eləyir qoysun kənara və görür ki, çünki əsas müttəfiqi, əsas onun himayədəri artıq məsələni elə qoyur ki, bu ümumi strateji yolla getmək lazımdır. Ermənistan cəmiyyətini də buna hazırlamaq lazımdır və bir il bundan əvvəl götürülən əsas istiqaməti, yəni kağızda olan əsas müddəaları artıq biz reallaşdırmalıyıq. Psixoloji məsələyə toxundunuz. Biz əlbəttə ki, bununla bağlı əməkdaşlarımızın hazırladığı sujetə də baxacaq. Elşən müəllim, sizin fikrinizi öyrənməzdən əvvəl üç tərəfli görüşdə Cənab Prezidentin çıxışından bir fraqmentə baxaq. Həm də söhbətimizin artıq digər istiqamətlərini də müəyyənləşdirmiş olaraq. Daha sonra mütləq ki, qayıdırıq. Bu il ərzində Azərbaycan müharibənin nəticələrinin aradan qaldırılması və kommunikasiyaların bərpası işində maksimum konstruktivlik nümayiş etdirib. Hesab edirəm ki, bu hələlik yerinə yetirilməmiş mühüm məsələlərdən biridir. Ona görə ki, keçən il noyabr ayında qəbul edilmiş və imzalanmış üçtərəfli bəyanatın praktiki olaraq bütün bəndləri yerinə yetirilib. Azərbaycanla Ermənistan arasında sərhədlərin müəyyən edilməsi mövzusu müzakirə ediləcək.
Biz bu məsələdə Rusiya tərəfinin dəstəyini, o cümlədən məsləhət dəstəyini də çox yüksək qiymətləndiririk. Ermənistanla Azərbaycan arasında sərhəd delimitasiya edilməyib. Buna görə də biz dəfələrlə açıq bildirmişdik ki, delimitasiya prosesinə təxirə salınmadan başlamağa hazırıq. Üstəlik biz Ermənistan tərəfinə açıq təklif etmişik ki, qarşı durmaya son qoymaq, bir-birinin ərazi bütövlüyünü, suverenliyini tanınmaq və gələcəkdə qonşular kimi yaşamağı, yenidən qonşular kimi yaşamağı təşviq etmək üçün sülh müqabiləsi üzərində işə başlayaq. Eşəm əbi, istənilən bu görüşlərdən əvvəl də hər bir tərəfin özünün müəyyənləşdirmiş olduğu məqsədlər olur. Təbii ki, bu görüşdən əvvəl Azərbaycanın da müəyyənləşdirmədiyi prioritetlər var idi, məqsədlər var idi. Ümumi görüş haqqında fikirlərinizi bildirərkən həm də o məqama istəyərdik, diqqətinizi yönəldəsiniz ki, biz görüşdən sonra deyə bilərikmi ki, Azərbaycan qoyduğu məqsədlərə nail olub və bunlar hansılar idi, necə qruplaşdıra bilərik? Sözsüz ki, mən düşünürəm ki, bu görüşün ümumən müsbət olması və çox müsbət olması elə dövlət başçısının görüşdən sonra səsləndirdiyi bir dənə fikirlə ifadə oluna bilər. O dedi ki, Rusiya Azərbaycanın strateji tərəfdaşıdır və hətta bundan da artıqdır. Sözsüz ki, bu sözlər bu 3 saatlıq davam edən görüşdən sonra səsləndirilmişdi. Və əgər bu 3 saat ərzində Azərbaycan maraqları orada güdülməsəydi, əgər Azərbaycanın gündəliyi orada yerinə yetirilməsəydi, düşünürəm ki, bu ifadələr səsləndirilməzdi. Səsləndirilibsə, deməli, Azərbaycanın bütün maraqları qarşısına qoyduğu bütün məqsədlər tam olaraq öz həllini tapmışdır. Təkcə bu ifadə ilə deyil, ümumən götürəndə biz prosesların özünə müraciət eləsək, baxın, Azərbaycanın gündəliyi nədən ibarət idi? Delimitasiya, demarkasiya məsələləri və kommunikasiya məsələləri. Ölkə başçısı çıxış eləyəndən sonra, deməli, o üç tərəfli görüş çərçivəsində, Nikol Paşinyan da çıxış eləyəndə, o, misal üçün, Vladimir Putindən və bizim dövlət başçımızdan fərqli olaraq durub demişdi ki, üç tərəfli bəyanatın heç də bütün müddəaları yerinə yetirilməyib, yenə də Azərbaycana qarşı müəyyən ittihamlar səsləndirmişdi ki, göy biz bunların ərazilərini işğal eləmişik 12 maydan bəri, göy biz bunların hərbi əsirlərini saxlamışıq və s. eləmişik və çox maraqlı bir məqam ondan ibarətdir ki, Paşinyandan sonra çıxış eləyən kim oldu? Təzdən Putin oldu və Putin də öz çıxışlı çərçivəsində bir çox məqamlara toxundu və o cümlədən də deməli sərhəd və kommunikasiyalar məsələsinə toxundu. Yəni ki, Paşinyan çox bir iddialarla irəli çıxdı ki, nələri müzakirə eləmək istəyir, öz gündəliyini bir cür qoydu. Ancaq Putin isə öz çıxışında məhz Azərbaycan prezidentinin irəli sürdüyü tezislər əsasında görüşün davam eləcəyini dedi. O qeyd elədi ki, kommunikasiyalar məsələsi, delimitasiya, demarkasiya məsələləri prioritet olaraq müzakirə olunacaq və həmçinin də qeyd eləmişdi ki, Sovet İttifaqı dövründə, yəni ki, o xəritələr aid olan deməli dövrdə dövlət sərhədi tam olaraq dəqiq deyil idi. Bu da sözsüz ki, Ermənistana dolayısı yolla bir mesaj idi ki, Azərbaycan heç də sizin ərazilərimizi işğal eləmiyib, ərazilərin işğal olunması üçün Paşinyan deyir ki, bu bizim dövlət sərhədimizdir, dövlət sərhədi və s. keçmişsiniz. Sərhəd dəqiq olmalıdır. Putin isə bundan demək istəyir ki, heç də belə deyil və bizdən hər hansı bir bu sahədə birbaşa olaraq dəstəyi gözləməyir. Yeri gəlmişkən o qeyd etdiyimiz, həmin o hərbi, eyni zamanda siyasi xəritələrin özündə də o Azərbaycanın suverenliyinin tam şəkildə qorunması, yəni o sərhədlərin keçirmə məsələsi var. Artıq istəyərdim detallara keçidala və təbii ki, daha çox müzakirə olunan məsələlərdən biri, yəni görüşün nəticəsi olaraq yekun bəyanatın bəndlərinə keçid alaq və bəyanatı xahiş edərdik rejissorumuzdan ekrana gətirsin və mən bəzi bəndləri oxuyacağım bu bəyanatdan. Deməli, Cənubi Qafqazda sabitliyin, təhlükəsizliyin və iqtisadın inkişafının təmin edilməsi naminə 2020-ci il 9 noyabr və 2021-ci il 11 yanvar tarixli bəyanatların bütün müddəalarının bundan sonra ardıcıl surətdə yerinə yetirilməsinə və dönmədən riayət olunmasına tərəfdar olduğumuzu təsdiq etdik. Və hər iki bəyanatdan irəli gələn, həllini gözləyən məsələlərin tezliklə həllinə yönəlmiş birgə səyləri fəallaşdırmaq barədə razılığa gəldik. Yəni, biz bəyanatda bu bəndin şahidi oluruq. Daha sonra regionda vəziyyətin sabitləşməsinə və təhlükəsizliyin təmin edilməsinə Rusiya sülh məramlı kontingentinin mühüm töhfəsini
qeyd etdik. Bu da mənə elə gəlir ki, xüsusi vurğulanacaq bir məqamdır və bunun da təfsiri olmalıdır. Eyni zamanda Azərbaycan-Ermənistan sərhədində sabitlik və təhlükəsizlik səviyyəsinin artırılması üzrə addımlar atmağı və Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında dövlət sərhədinin delimitasiyası sonradan tərəflərin sorğusu əsasında Rusiya Federasiyasının məsləhət yardımı ilə sərhədin demarkasiyası üzrə iki tərəfli komissiya yaradılması barədə şərtləşdik. Bu da yəqin ki, ayrıca müzakirə olunacaq bir məsələdir. Daha sonra 2011-ci il 11 yanvar tarixli bəyanatı müvafiq olaraq Azərbaycan Respublikasının, Ermənistan Respublikasının baş nazirlərinin, müavinlərinin və Rusiya Federasiyası Hökuməti sədrinin, müavininin birgə sədirliyi ilə regionda bütün iqtisadi və nəqliyyat əlaqələrinin bərpası üzrə təsis edilmiş üçtərəfli işçi qrupunun fəaliyyətini yüksək qiymətləndirdi. Regionun iqtisadi potensialının üzə çıxarılması məqsədi ilə konkret layihələrin tezliklə həyata keçirilməsinin zəruriliyini vurğuladı. Və nəhayət, Rusiya Federasiyası Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında münasibətlərin normallaşması, Azərbaycan və erməni xalqları arasında etimad mühitinin formalaşması, habelə regionda mehriban qonşuluq münasibətlərinin bərqərar olması məqsədi ilə bundan sonra da zəruri olan hər cür köməyi göstərəcək. Və Nəsim müəllim, biz gözləntilər məsələsində toxunurduq. Biz yəqin ki, yalan olmaz desək ki, bu bəyanatda da qarşı tərəfin bəndlərdə yer alacaq ifadələri istəyərdilər. Burada Qarabağ münaqişəsi kimi ifadədən gedə bilər, digər ifadələrdən gedə bilər, amma yer almadı. Bu nəyin göstəricisidir və biz bunu siyasi təhlilini apararkən bu məqamda nəyə diqqət etməliyik bəyanatda, nə daha çox vurğulanır? Biz bir balaca hadisələrin xronikasına diqqət yetirsək, görərik ki, noyabr ayının əvvəllərində, konkret olaraq 9-u noyabrda görüş keçirilməli idi Moskvada Rusiya prezidentinin moderatorluğu ilə və anons verilmişdi. Ancaq birdən-birə Ermənistan bundan imtina elədi. Və bundan sonra dekabr ayının 16-sında Avropa Şurası... Üzr istəyirəm, həm də təxribatdır, hərbi təxribat oldu. Həm də həm, bu paralel... Tamamilə doğru təxribat oldu sərhəddə. Ondan sonra Avropa Şurasının prezidenti Charles Michel'in təşəbbüsü ilə dekabr ayının 16-sında üç tərəfli görüşün keçirilməsi ilə bağlı razılıq əldə olundu. Və bundan sonra Moskva görüşü planlaşdırıldı. Aydın məsələdir ki, Paşinyan iki stulda oturmağa vərdiş edibdir. O daim bir tərəfdən Moskvaya sədaqətini dəfələrlə göstərir, müxtəlif kanallar vasitəsilə, ancaq eyni zamanda onu və komandası kifayət qədər qərbə meyilli bir siyasət həyata keçirirlər. Rusiyanı bir növ məhdudlaşdırmaq fəaliyyətini bölgədə məhdudlaşdırmaq məqsədi gedirlər. Əsas məqsəd nədir? Əsas məqsəd qərbin müəyyən ermənipərəst dairələrinin təhriki ilə Minsk qrupunun fəaliyyətinin bərpa olunması, dırnaqarası status məsələsini müzakirəyə çıxarılması, ona nail olunması, çox az sayda Qarabağ ərazisində yaşayan 25-30 minlik erməninin, dünyada da bunun analoğu yoxdur ki, 25-30 minlik erməni üçün və yaxud hansısa bir millət üçün xüsusi avtonomiya, dövlətçilik statusu harada verilir, harada verilə bilər, bu düzgün məsələ deyil. Paşinyan maksimum çalışırdı ki, diasporanı, qərb dairələrinin köməkliyi ilə Avropanı qatsın bu məsələ. Ancaq məsələ ondadır ki, Avropa Birliyinin, ümumiyyətlə qərbin bu bölgəyə təsir imkanları olduqca məhduddur. Ancaq söhbət müəyyən söz alverindən gedə bilər, eyni zamanda iqtisadi məsələlərlə. İqtisadi məsələlərə də gəldikdə, Ermənistan Avropa üçün, qərb üçün ümumiyyətlə cəlb edici bir ölkə deyil. Azərbaycandan fərqli olaraq, Azərbaycan Avropa Birliyi'nin də energetika sahəsində bir çox sahələrdə konkret əməkdaşlığı var. Avropa Birliyinin 9 əsas samballı ölkələri ilə birbaşa iki tərəfli münasibətlərimiz mövcuddur. Ona görə Paşinyan yenə də qərbə arxalanır ki, qərbin vasitəsilə Azərbaycana təzyiqlər göstərsin. Bu da mümkün deyil. Bu da faktdır ki, yeganə qüvvə indiki halda tərəflərin barışdırılması ilə bağlı, münaqişənin nizamlanması ilə bağlı Rusiya Federasiyasıdır. Rusiyanı istənilən halda bölgədən çıxartmağa cəhdlər, Rusiya geosiyasi maraqlarına zidd hərəkətlər təbii ki, onun nəticələri hər kəsə bəllidir. Amma ritorikada müttəfiq sözündən yan keçmirdi. Yəni, hər dəfə bu söz istifadə olunur. Biz bütün bu prosesləri həm 44 günlük müharibədə ondan sonra gördük ki, regionda yeganə güc olan
Azərbaycanla Rusiya Federasiyası bərabər hüquqlu, qarşılıqlı etimada söykənən bir siyasət aparır. Və Azərbaycan Prezidenti İlham Əliyevin də apardığı siyasət, yəni əvvəl Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulmuş, sonra Cənab Prezident tərəfindən Rusiyaya qarşı siyasət o qədər düzgün, dəqiq, zərgər dəqiqliyinə ölçülmüş bir siyasətdir ki, biz bundan ancaq bəhrələnirik. Bu bəyanatın da müddalarını göstərdi ki, daha doğrusu görüş 3 saata qədər çəkdi və 3 saat ərzində qəti şəkildə şübhə eləmirəm ki, çox açıq tekstlə Paşinyanə başa saldılar ki, izah elədilər ki, sən hansı, hər hansı bir Avropa Birliyinə görüşlərdə keçirə bilərsən, get görüş, biz hansısa bir humanitar sahələrdə əməkdaşlığını elə, ancaq regionda regionun söz sahibləri var. Regionun söz sahibləri Azərbaycandır, Rusiya Federasiyasıdır. Hər iki dövlətin apardığı siyasət, istər iqtisadi baxımdan, istər siyasi baxımdan, dövlət maraqlarına uyğundur. Dünənki Soçi bəyanatının əsas məqsədi Azərbaycan xalqının, Rusiya xalqının maraqlarından üst-üstə düşür. Və gələcək də ancaq yeganə bundan bağlıdır. İndi Paşinyan və Ermənistandakı kifayət qədər o revanşist qüvvələr çox şey deyə bilər. Amma mən hesab edirəm ki, dünənki o bəyanat tarixi bir bəyanatdır. Bir daha qeyd edirəm, Azərbaycan Prezidenti İlham Əliyevin diplomatik qələbəsidir. Və indiyə qədər, əgər biz fikirləşsək ki, müharibədən sonraki, biz öz iddialarımızdan bir addım belə geri çəkilməmişik. Ən əsas məsələdir. Biz öz dövlət maraqlarımızdan bir addım belə geri çəkilməmişik. Əksinə onu sistemli şəkildə həyata keçirdirik. Mən bir məsələni də qeyd etmək istəyirəm ki, Ermənistan dövlət deyil. Bunu hər kəs bilir. Ermənistan daxilində çox ciddi xarici və daxili təzyiqlər var. Həm dünya erməniliyi tərəfindən, diaspora təşkilatları tərəfindən, həm geosiyasi güclər tərəfindən daim onlar Ermənistanı tək Azərbaycana qarşı deyil, bütünlükdə Türk dünyasına qarşı, Türkiyəyə qarşı istifadə edirlər. Ona görə onlar maksimum çalışırlar ki, bu erməni məsələsi həll olunmasın, regionda gərginlik saxlanılsın və öz məqsədləri üçün, öz siyasi məqsədləri üçün. Dünənki bəyanatdan sonra mən erməni siyasətçilərinin və ümumiyyətlə erməni cəmiyyətinin fikirlərini maraqlandım. Ümumiyyətlə, ermənilər artıq əvvəlki o döyüşkən ruh, revanşist hərəkətlər, müharibə eləyəcəkdir. Bu fikirlər artıq onları başa düşürlər ki, müharibə yolu onların məhvinə gətirib çıxaraq. Həm də üzülsən, o reallığın ağırlığı da bu, artıq kökür cəmiyyət, o hiss olunur. Reallığı dərk edirlər. Çox gözəl başa düşürlər ki, Azərbaycan Prezidenti dediyini eləyir, konkret arzularını açıq şəkildə ifadə eləyir və müharibə onların sonuna gətirib çıxara bilər. Və burada Cənab Prezident dünən çox gözəl bir tarixi jest elədi, əgər fikir verdiysə. Dedi ki, biz Azərbaycan olaraq uzun illər davam edən münaqişəni, o səhifəni bağlamağa hazırıq. Bu çox böyük bir tarixi jestdir. Gəlin, əl-ələ verək, bölgədə, axır ki, bu bölgəyə sülh gətirək. Ermənistan əgər bundan istifadə elə bilsə, bu tarix şansda yararlansa, hesab edirəm ki, millət kimi, dövlət kimi udacaq və axır ki, bölgəyə bir sülh gələcək. Burada istisna etmək olmaz ki, təxribatlar yenə ola bilər. Burada Paşinyandan qətiyyətli mövqə tələb olunur, qətiyyətli addımlar tələb olunur. Paşinyan, indi ələxsus nə qədər paradoksal da olsa, müharibəni uddursa da seçkiləri uddu. Və bu vəziyyətdən istifadə edərək qəti şəkildə o revanşist qüvvələrlə bağlı ciddi addımlar atmalıdır. Ələxsus o kriminal Qarabağ klanı birmənalı şəkildə həbsə getməlidir, onları təcrid eləməlidir. Əks halda hesab edirəm ki, Paşinyanın özün hakimiyyəti üçün gələcəkdə ciddi təhlükələr gözlənir. Həm də sözünüzə qüvvət, biz həm işğal dövründə, həm post-konflikt dövründə də biz gördük ki, o periodik olaraq bu təkrarlanan tarixi bir hadisələr var. Hər hansısa bir razılıq ərəfəsində müəyyən bir təxribat törədilir. İndi o miqyası fərqli olur, amma bu bir mexanizm kimi yəqin ki, biz bunu qiymətləndirə bilərik. Və 3 saatlıq görüşün nəticəsi olaraq hər iki dövlət başçısı və hökumət başçısı mətbuata bəyanatla çıxış etdilər və həmin çıxışdan Rusiya Federasiyası Prezidentinin dediklərinə istəyərdim bir daha nəzər salaq, daha sonra söhbətimizə qayıdırıq. Vladimir Putin çıxışında qeyd etdi ki,
Mənim fikrimcə, biz mühüm olan bir sıra məsələlər barədə razılığa gəldik. Onlardan birincisi, bu ilin sonuna qədər mexanizmlərin yaradılmasıdır. Biz iki dövlət arasında sərhədin demarkasiyası və delimitasiyası mexanizmlərini yaratmaq barədə razılığa gəldik. Ümidvaram ki, bu tezliklə baş verəcək. Bu mexanizmlərin yaradılması üçün heç bir maniyə yoxdur. Diqqəti cəlb etmək istədiyim ikinci məsələ humanitar xarakterli məsələlərlə bağlı çox mühüm, həssas məqamdır. Biz burada da nəzərə çarpacaq dərəcədə irəlilədik. Nəhayət, üçüncü məsələ ondan ibarətdir ki, biz iqtisadi xarakterli məsələlər, iqtisadi əlaqələrin inkişafı barədə çox ətraflı söhbət etdik. Birinci addım kimi nəqliyyat dəhlizlərinin açılması barədə danışdıq. Bu həm dəmir yoluna, həm də avtomobil yollarına aiddir. Fərhad ağa, əslində bu kimi görüşlərdə biz psixoloji məqama mütləq ki qayıdacaq. Psixoloji məqamla bərabər jestlər, mimikalar və həm də ritorikada o istifadə olunan ifadələrə qədər hər şey incələnir siyasi ekspertlər tərəfindən. Və biz Rusiya Federasiyası Prezidentinin tərəfindən dəfələrlə dəhliz sözünün işlədilməsini eşitdik. Bu hər hansısa bir mesajdırmı, yoxsa bunu necə qiymətləndirə bilərik? Leksikonda məhz bu ifadənin dəfələrlə işlənməsi. İcazə versəniz, bir əvvəl səslənən Nəsib müəllimin dediyi fikrinə biraz münasibətimi bildirim. Yəni, Ermənistanın dövlət olmaması. Bu, bilirsiniz, çox düzgündür və mənim elə yadıma düşür həmin o müsahibədə. Armen Sarkisyana sual verirlər ki, Ermənistanda ümumiyyətlə bir anlama var mı, dərk etmə var mı ki, başlarına nə iş gəlir? Və o Ermənistanı təmsil edən prezident deyir ki, Ermənistan, Ermənistan deyirsiniz. Nə başa düşün mən, Ermənistan nə deməkdir? Mən prezident olaraq deyirəm ki, məsəl üçün belə-belə olmalıdır. Yəni, bu özü görsədir ki, bunların özünün bir sivahid siyasi elitası, yəni doğrudan da bir diasporada oturanı bir cürə bir söz deyir, təsir eləmək istəyir. Biz indi Fransada bir siyasi qüvvədir, bu özü birdir, Paşinyan başqadır. Amma indi, yəni cənab prezident dəfələrlə verdiyi müsahibələrdə nə deyirdi? Deyirdi ki, Minsk qrupunun özü, yəni təməl prinsipləri hazırlayıb bundan o tərəfə getmir. Bundan o tərəfə, amma bizə effektiv nəticə lazımdır. Bizə lazımdır ki, Ermənistana kimsə bir təzik göstərsin, məcbur eləsin ki, onlar həmən bu təməl prinsiplara uyğun bir addım atsınlar. Və bir il bundan əvvəl cənab prezident də həmin o RBK kanalına müsahibə vermişdi. Demişdi ki, Rusiyanın çoxlu vasitələri var ki, Ermənistana təsir eləsin. Və indi də biz onu görürük ki, Rusiya bəli və belə demək olar ki, elə vasitəçi kimi artıq real təzik göstərir, məcbur edir ki, o ayrı-ayrı siyasi qüvvələrdən ibarət olan bir Ermənistan, yəni gəlsin hansısa bir vahid, çalışsın gəlsin hansısa bir vahid siyasəti həyata keçirsin. Və siz dediyiniz kimi o dəhliz baxımındandır. Bəli, Rusiyanın da indi əsas marağı odur ki, iqtisadi layihələr həyata keçirilsin. Yəni, yaxın şərqə Türkiyə ilə birbaşa bunların münasibəti, yəni nəqliyyəti açılsın. Çünki o Gürcüstandan keçən yol o qədər də sərfəli yol deyil. Yəni, Ermənistan da burada qalıb, həmən onu yenə də deyirəm, parçalanmış bir siyasi kütlə. Onlar Rusiya, Türkiyə mayına olmaq istəyirlər, amma cənab prezident də dedi ki, yəni, yeni regional əməkdaşlığın formulası Türkiyə-Rusiya birliyidir, əməkdaşlığıdır. Azərbaycanda o iki dövləti, yəni o iki dövlətin siyasətinə xeyir gətirən bir qüvvədir. Fərhad bəy, həm də üzr istəyirəm, bu danışıq ruhundan da belə aydın olur ki, burada o müzakirənin predimenti, məsəl üçün bu dəhlizlərin, nəqliyyat transport dəhlizlərinin açılması məsələsi deyil. Yəni, bunun nə vaxt açılması? Yəni, biz artıq burada zamana köklənirik, nəinki məsələnir. Məsələ özü həll olunub, sadəcə burada zaman məsələ. Belə aydın olur ümumi ruhdan, yoxsa? Sizlə razıyam, bəli. Yəni, öz siyasi ənənəsinə uyğun olaraq çalışırlar vaxtı uzatsınlar. Yəni ki, bəlkə sabah nəsə oldu. Bəlkə nəsə oldu, amma artıq gördülər ki, bu görüşən ki, heç nə olmur, heç kim köməyə gəlmir.
Gəlməyə də qüvvə yoxdur. Bəli, yəni əsas qüvvələrdə deyirlər ki, artıq vəziyyət dəyişibdir və bu cür inkişaf eləməlidir. Təşəkkür edirəm. İcazə olar sizin sözünüz qüvvəti bu dəhlizlə bağlı. Orada Putin təsadüfən işlətmədi dəhliz məsələsini. Birincisi, 10 noyabr bəyannaməsinə Putin özü də imza atıbdır. Onun üçün şərəf məsələdir. İkinci bir tərəfdən Putin çox gözəl başa düşür ki, açıq danışaq da, əgər dəhliz açılmasa Rusiya sürməramları orada olmayacaq. Və cənab prezident bu məsələdə çox qətiyyətlidir və dəfələrlə öz simvolik olaraq yumruğunu da göstəribdir və Rusiya sülhməramlılarının orada olmaması aydın məsələdir ki, Rusiyanın Qafqazda 200 illik tarixi olan bir siyasətinə son verilməli deməkdir. Bu dəhliz açılacaq Ermənistan və onun havadarları istəsə də, istəməsə də və hesab edirəm ki, Laçın koridoru ilə Zəngəzur koridoru eyni status daşıyacaq. Mümkün deyil ki, Paşinyan çox da spekulyasiya eləsin və yaxud da ki, interpretasiya eləsin ki, bu Zəngəzur dəhlizi ilə bağlı koridor barədə 10 noyabr bəyanamənsində heç nə yoxdur, heç nə yazılmıqdır, elə şey yoxdur. Əgər Zəngəzur dəhlizi açılmasa, heç şübhəsiz Laçın koridoru da bağlanacaq. Bəyanatdan Ermənistan baş nazirinin çıxışından bir fraqmentə nəzər salaq. Bu görüşdə biz bütün məsələləri açıq müzakirə etdik. Qeyd etmək istəyirəm ki, bir çox məsələlər üzrə mövqelərimizi çox pozitiv dəqiqləşdirdik və məlum oldu ki, bəzi məsələlər barədə bu görüşə qədər güman edildiyi kimi bizdə heç bir fikir ayrılığı yoxdur. Demək istəyirəm ki, biz regionda bütün nəqliyyat və iqtisadi kommunikasiyaların açılması məsələsi barədə həqiqətən qeyd etdik ki, bu kommunikasiyaların necə işləyəcəyi barədə təsəvvürümüz ortaqdır. Delimitasiya və demarkasiya prosesinə başlamaq mövzusu təzə deyil. Biz bu məsələni müzakirə etdik. Biz həm də üçtərəfli bəyanat qəbul etdik. Orada qeyd etdik ki, bundan əvvəl zəruri şərait yaratmaq, yəni Ermənistanla Azərbaycan arasında sərhəddə müəyyən təhlükəsizlik və sabitlik mexanizmləri yaratmaq lazımdır. Biz əslində bundan əvvəlki razılıqların, bəyanatların bəndlərinin elə özü tərəfindən və təmsil etdiyi ölkənin digər hərbi siyasi establishmentin nümayəndələri tərəfindən təhrif edildiyini şahid olmuşduq. Amma qeyd edir ki, bəzi məsələlər barədə bu görüşə qədər güman edildiyi kimi bizdə heç bir fikir ayrılığı yoxdur. Bu, bundan sonraki o manipulyativ addımların qarşısını ala biləcəkmi? Yoxsa biz yenə də ənənəvi elə davranışı gözləməliyik? Yoxsa necədir bunda məsələ? Bilirsiniz necədir? Paşinyan bütün görüş çərçivəsində və ümumiyyətlə götürəndə bu bir il ərzində Rusiyanın fəaliyyətini diskreditə eləməyə çalışırdı. Vacib məqam ondan ibarətdir ki, baxın, bu görüşün təkcə praktiki nəticələrlə yanaşı, həmçinin simvolik bir mənası da var ki, Rusiya bir il ərzində bir vasitəçi kimi, bir sülhməramlı kontingenti kimi nə cür fəaliyyət göstərir? Bəyər siz fikir verirsiniz, Vladimir Putin və Azərbaycan Respublikası prezidentinin retorikasına fikir verirsiniz, orada hər hansı bir ciddi bir iddia və s. yoxdur. Ancaq Ermənistanın retorikasına biz fikir verirsiniz, elə birinci elə öz ifadələrindən belə qeyd edir ki, problemlər var, həll olunmayıb, sabitlik və s. yoxdur. Yəni ki, Azərbaycan Respublikası prezidenti dediyi halda ki, Rusiya sülhməramların məsuliyyət zonasında problem yoxdur. Problem onların məsuliyyət zonası olmayan sərhəd regionundadır və burada artıq konkret olaraq iddia Ermənistan tərəfində olduğu halda. Paşinyan isə deyir ki, yox, məhz Qarabağdadır və xüsusilə də o regionu da vurğulayır və beləliklə Rusiya sülhməramlarının öz vəzifələrindən, öhdəsindən gələ bilmədiyini və ardınca da ATƏT Minsk qrupu söhbətini ortaya qoyur və nəticə etibarilə digər iki üzvündə bura cəlb edilməsini bir belə götürəndə lobbiçilik fəaliyyətini həyata keçirdi. İndi isə dəhliz məsələsinə deməli gələk. Mən tamamilə razıyam deməli əvvəlki çıxışçıların deməli ideyalarla biraz onları inkişaf etdirmək istəyərdim. Gəlin müqayisə eləyək. Naxçıvanla Qarabağ. Naxçıvan bizim ərazimizdir.
Qarabağ da bizim ərazimizdir. Qarabağ Ermənistanın ərazisi deyil. Onda niyə Ermənistan onun ərazisi olmayan Azərbaycanın ayrılmaz bir hissəsinə əlaqə saxlamaq üçün, oradakı ermənilə əlaqə saxlamaq üçün onların dəhlizi olmalıdır. Ancaq Azərbaycanın isə öz ərazisi olan Naxçıvanla əlaqə saxlaması üçün dəhlizi olmamalıdır. Yəni ki, burada mən düşünürəm ki, baxın, bu hüquqi və yaxud da ümumi bir məntiqi Azərbaycan tərəfi, həm Rusiyanın belə götürəndə ali rəhbərlərinə vəsairə çatdırıb və bizim mövqeyimizin nə dərəcədə məntiqli olmasını onlar başa düşüblər. Çünki Ermənistan və Paşinyan hər dəfə bəli istinad edir ki, 10 noyabr razılaşmasında dəhliz sözü yoxdur. Nə olsun dəhliz sözü yoxdur? Lakin Azərbaycanın ayrılmaz bir hissəsidir. Qarabağ Azərbaycan ayrılmaz bir hissəsidir. Əgər biz hər bir şeyi axı üç tərəfli razılaşmaya kökləyə bilmərik, Qarabağın Azərbaycan ayrılmaz hissəsini belə götürəndə qeyd edən 4 dənə qətnamə var. Bütün beynəlxalq təşkilatların qətnamə, bəyanatları və s. bunu qeyd edir. Əgər biz istəsək Laçın dəhlizini sabah bağlamaq, biz üç tərəfli belə götürəndə razılaşmayı istinad eləməyəcək. Ondan hüquqi cəhətdən daha üstün olan belə götürəndə qətnamələrə, razılaşmalara, bəyanatlara istinad edir. Bunu həyata keçirmək üçün Azərbaycanın tam olaraq hüququ var və bunu hər tərəfdən başa düşürlər və məhz bu istiqamətdən və bir dənə də məqamı qeyd edir. Putin orada öz çıxışında dəhlizlər sözündən istifadə elədi. Bir dənə dəhliz sözündən istifadə eləsəydi, Ermənistan tərəfi bunu yoza bilərdi ki, məsələ Laçın dəhlizindən gedir. Ancaq dəhlizlər sözündən istifadə edilməsi bu o deməkdir ki, təkcə Laçın dəhlizi deyil, deməli hər hansı bir digərdə dəhliz var və bu dəhliz hansı dəhliz olacaq? Zəngəzur dəhlizi olacaq. Burada artıq Ermənistan mövqeyinin tam olaraq təqzib olunması, Azərbaycana dəstək ifadə olunması. Ancaq bir dənə də burada dəstək var və Paşinyana qarşı bir zərbə var. Yadınızdadırsa Paşinyan deyirdi ki, bu nəqliyyat kommunikasiya xətlərinin açılmasında söhbət yalnız dəmir yolundan gedir, avtomobil magistralından getmir. Ancaq Putin öz çıxışında dedi ki, həm dəmir yolu, həm də avtomobil magistralı. Bu da bir daha belə götürəndə onlara zərbədir. Ümumən götürəndə Ermənistan bu bir il ərzində Rusiyanın mövqələrini yalnız dağıtmaqla məşğul olub. Ən sonuncu belə götürəndə hadisələrə müraciət eləyək. Statistikaya biz müraciət eləyək. 2020-ci ildə Ermənistanın əsas enerji belə götürəndə təminatçısı Rusiya idi. Ancaq 2021-ci ilin əvvəllərindən Ermənistan Rusiyadan qaz və neft ithalını azaldıb, İrandan isə qaz və neft ithalını artırmağa başlamışdı. Və nəticə etibarilə məqsəd nədir? Rusiyanın Ermənistanda enerji monopoliyasını dağıtmaq və özünə yeni bir himayədarlar axtarmaq. Bu istiqamətdə də artıq bizim misal üçün Qoris-Qafan yolunda nəzarətimizin qurulması və s. hesab edirəm ki, Ermənistanın Paşinyanın planlarını alt-üst edib və məhz bu istiqamətdən də Rusiyanın dəhliz məsələsi olduqca vacibdir. Bunlar başa düşürlər ki, dəhliz olmadıqda, bunlar həmişə, baxın, belə İran vasitəsi ilə və yaxud da bir ara Hindistan, İran, Ermənistan, Gürcüstan, yəni ki, Hind okeanla Qara dənizi bunlar birləşdirəcəklər və s. eləyəcəklər. Dəhlizin olması bütün bu planları alt-üst edir. Artıq İranla, Gürcüstan və s. əlaqələr, Ermənistan nəqliyyat haba çevrilməsi və beləliklə Rusiyanın hakimiyyəti altından çıxma planları alt-üst olunur. Dəhliz yoxdursa, sadəcə iqtisadi kommunikasiyaların açılması varsa, Paşinyan olmasın, sabah başqa bir hakimiyyətə, qərbə yönümlü bir hakimiyyət gəlsə və vurulayaq ki, bütün bu hadisələr fonunda nə baş vermişdi? Ermənistanda güclü bir dənə miting baş vermişdi, qərb yönümlülər. Və orada nələr səsləndirilirdi? Xüsusi retorika da orada vardı. Orada deyilirdi ki, Paşinyan Yanukoviç kimi gedməlidir və Amerika Ermənistanın müttəfiq olmalıdır. Yanukoviç rəngli inqilab vasitəsilə getmiş. Yəni ki, burada hətta istifadə olunan sözlərin özü müəyyən bir mesajı idi. Konkret olaraq bilirik kimi mesajı idi. Amerika səfirliyinə, hansı ki, Ermənistanda İraqdan sonra ən böyük səfirliyinə və s. malikdir. Bu mesajı idi ki, sabah siz Paşinyandan narazı olsanız və görürsünüz ki, sözünüzə baxmır, Rusiya ilə nə də olmasa dediyinə oturub durmağa məcburdur, dəyişdirmək istəyirsiniz. Həmişə Rusiya əleyhinə olan konkret sözlə və s. əməl Rusiya əleyhinə olan və sizi müttəfiq sayan qüvvələr var. Gəlin, deyişin. Təşəkkür edirəm. Və söhbətimizin əvvəlində biz qeyd elədik ki, diplomatik görüşlərdə heç nə az əhəmiyyət kəsb etməyən məsələ o qarşı tərəflərin psixoloji vəziyyətidir və hansı tərəfin daha çox gərgin, daha az gərgin olma məsələsidir. Əməkdaşlarımız Ermənistan baş nazirinin
həmin görüşdə psixoloji vəziyyətlə bağlı fragmentlərdən ibarət məsələləri özündə ihtiva edən bir şərh hazırlayıblar və təklif edirəm ki, söhbətimizin indiki məqamında məhz həmin məsələləri bir daha nəzər salaq, daha sonra söhbətimizə qayıdacaq. Soçi görüşü növbəti dəfə Ermənistan baş nazirinin nə qədər diletant, qeyri peşəkar diplomat olduğunu nümayiş etdirdi. Ziddiyyətli və absurd açıqlamaları ilə özünü çətin vəziyyətə salan Paşinyan dünən həm də psixoloji nokaut yaşadı. Bundan öncə xüsusilə xarici media orqanlarına müsahibələrdə tez-tez rastlaşdığımız tipik Paşinyan obrazı yenə səhnədə idi. Həyəcanlı, narahat, ürkək. Bizim üç tərəfli görüşümüzdən sonra Nikol Babayeviç qalacaq, biz hələ onunla iki tərəfli görüş də keçirəcəyik. Mənim görüşümüzün əvvəlində demək istədiklərim bunlardır. Paşinyanın natamamlıq kompleksini artıran bir tərəfdən onun qeyri-peşəkar siyasətçi olmasıdırsa, digər tərəfdən rus dilində bərbat danışmasıdır. Paşik hətta ən elementar etiket qaydalarını bilmir, adi vəziyyətlərdə özünü itirir, necə davranmalı olduğuna qərar verməkdə çətinlik çəkir. Erməni başnazirin psixoloji gərginliyini artıran həm də qarşısındakı siyasətçilərin peşəkarlığıdır. Paşik aydın başa düşür ki, hazırki vəziyyətdə də əsas söz sahibi Azərbaycan Prezidenti İlham Əliyevdir. Azərbaycan Prezidentinin soyuqqanlığı, diplomat kimi peşəkarlığı və ustalığı isə Paşinyanı bir qədər də həyəcanlandırır. Bu kadrlara diqqətlə baxaq. Prezident İlham Əliyev çıxış edərkən Paşik hər zamanki kimi özünə yer tapa bilmir. Əlbəttə, Paşinyanın sanki özündən utanması başa düşüləndir. Çünki Azərbaycan prezidentində özünə inamı, siyasi iradəni və əsl liderlik qabiliyyətini o da görür və çox yaxşı anlayır ki, onun kimi bütün dünyada görür. Hiss olunur ki, erməni başnazir görüşün tez başa çatmasını və bu səviyyə fərqinin yaratdığı əzabdan ən yaxın dəqiqələrdə xilas olmağı arzuluyor. Soçidə çıxışı zamanı jest və mimikaları, xüsusilə çıxışının sonundakı mimikası danışarkən nə qədər əzab çəkdiyini göstərməyə kifayət edir. Sağ olun. Soçidə qışda temperatur həmişə aşağı olur, ancaq bu temperaturda belə Ermənistanın baş nazirini tər basır. Bu kadrara xüsusi diqqət edək. Paşinyan salamlaşmadan öncə əllərinin tərini şalvarla sürtür. Təəccüblənməyə dəyməz. Bu elə köhnə Paşinyandır. Xarici media önündə dili topuq vurması Münxendə Azərbaycan prezidentinin qarşısında düşdüyü gülməli vəziyyət erməni baş nazirinin portfoliosunda xüsusi yer tutur. Bu deyəsən həm də siyasi kompetensiya məsələsidir, yoxsa necə qiymət? Şərhiniz varsa, eşidəm mən. Ümumiyyətlə, bəyanatı şərh eləyən kimi, eləyən anda milyonlar şahid oldu ki, Paşinyan çox əzgin, gərgin vəziyyətdədir. Bu anlaşılandır, müharibəni uduzubdur və müharibədən sonra da kifayət qədər təzyiqlər içərisində, stres altında yaşayıb. Ancaq bu müharibə ilə bağlı məsələ deyil. İndi siz göstərdiniz, Münhen Təhlükəsizlik Konferansında özünü cənab prezidentin qarşısında çox bir uşaq kimi apardı. Bu tək Paşinyan yox, mən xatırlayıram, Medvedev, səhv eləmirəmsə, prezident idi. Soçidə belə bir Serj Sarkisyan cənab prezidentlə üçlü görüş olmuşdu. Və o görüşdə də Serj Sarkisyan da elə bu vəziyyətə düşmüşdü. O da özünü çox primitiv şəkildə, sonra yekunda Medvedev, cənab prezident dağ xizəkləri giyib sürdülər. Paşinyan, Serj Sarkisyan ancaq arxadan bir gülümsəməklə yazıq-yazıq baxdı. Yəni, o siyasətçinin möhtəşəmliyi ilə bağlı məsələdir. Onlar, Ermənistan rəhbərləri hiss olunur ki, Azərbaycan prezidentinin o peşəkarlığı, diplomatik qabiliyyəti, dünya görüşü, intellekti qarşısında özlərini itirirlər. Yəni, bu psixoloji bir durumdur. Özlərindən bacarmırlar. Yəni, o insanın şəxsiyyətini qəbul etdikləri üçündür. Yəni, bu müharibədən də əvvəl onların bir növ qalib durumda olduğu dövrdə də bu özlərini itirmə məsələləri vardır.
Ancak indi dünenki bəyanatdan sonra Paşinyana hiss olunur ki, her tərəfli real vəziyyəti izah edilir. Brüsselə getməmişdən əvvəl başa salıblar ki, hansı mövzularda danışa bilərsən, aslında yox. Fərhal mənim, sizin fikirləriniz işte. Mənim fikrim elə, mən indi Nikol Paşinyana fikir vermirəm. Mən əsas gördüyünüz kimi Armen Sarkisyanın dediklərindən çıxış edirəm. O təmsil edir də bu ölkəni. Deyir, əsas problemimiz odur ki, biz özümüzü nəyəsə yerinə qoyuruq. Məsəl üçün, biz elə yerə qoyuruq ki, bizim gözəl elmimiz var, bizim gözəl ordumuz var. Özümüzü çalışırıq onu da inandırmağa. Bax, bu özü, yəni, və heylə də geçsək, deyir ki, ən əsas da, ən dəhşətli də şeydir ki, biz bir moment gəlib çıxırıq və səmimi qəlbdən başlayırıq ona inanmağa. Yadımızdan çıxır ki, biz özümüzü o yerə qoyuruq. Başlayırıq ona inanmağa. Ona görə də başlarına bu boyda işlər gəlir. Bəli, biz elmdə buna kognitiv disonans deyirlər. Yəni, sən özünü inandırdığınla reallıq arasında dərin uçurum yaranırsa, daha sonra bir boşluq periodu yaradır. Deyəsən, bunu bura tətbiq eləyə bilərik. Sizlə razıyam, elə mənə elə gəlir ki, bax, indi Nikol Paşinyanda həmən o kognitiv disonans keçərdən bir adamıdır. Yəni, davranışıdır. Bəli. Yəni, bax, belə. İndi də yəni reallıqla məcbur olurlar üzləşsinlər də. Görürlər ki, artıq böyük dövlətlər bunu da bunları dəstəkləyən qüvvə qalmayıbdır. Heç belə. Şəman, bu həm də onunla bağlı ola bilərmi ki, siz çıxışınızda qeyd elədiniz ki, üç tərəfli görüşün əvvəlində Nikol Paşinyan həm də bəzi iddialar elədi. Həmçinin o dırnaqarası əsir və ya girovlar haqqında da bir ifadə işləndi və biz əgər bəyanatda yer alan və yer almayan məsələlərə qayıtsaq, bu məsələ də qəti olaraq burada heç söhbət belə getmir. Ola bilər, həm də bunun təzyiqi və təsiridir psixoloji vəziyyət. Bəli, sözsüz ki, yəni ki, dediyim kimi, hər iki tərəf bura müəyyən bir gündəliyi ilə çıxmışdı. Bizim gündəliyimiz açıq-aşkar idi, prezident də bunu tezislarla, ardıcılıqla səsləndirdi. Paşinyan da öz tezislarını səsləndirdi və sonra baxdıq. Bəyanata da baxdıq, sənətin özünə də baxdıq, çıxışlara da baxdıq və gördük ki, Azərbaycanın gündəliyi reallaşıb, sənətdə və s. də əks olunub. Deməli, Paşinyanın sənət belə götürəndə tezislar isə əks olunmayıb. Həmçində unutmaq lazım deyil ki, ölkə başçısı öz belə götürəndə son çıxışında, yəni ki, bu üç tərəfli deməli, görüşlərdən sonra çıxışında qeyd elədi ki, Azərbaycanla Rusiya arasında eytimat səviyyəsi həddindən artıq yüksəkdir. Humanizm prinsiplarından çıxış edərək dedi ki, biz yüzə yaxın ermənini buraxmışıq və birini də bugün səhərin olduqca vacibdir. Yəni ki, Azərbaycan göstərmək istəyir ki, biz o ermənini bu görüşdən sonra buraxmamış. Yəni ki, Paşinyan evə gedib deməsin ki, mən getdim təzyiq elədim, tələb elədim və ondan sonra biz, deməli, bizim terrorçılardan biri daha deyil, terrorçılardan birini deməli geri qaytardılar və s. Yox, biz öz humanizmimizi göstərmək, hələ görüş başlamamışdan əvvəl biz onu qaytardıq və bundan da sonra biz həmçinin qeyd elədik ki, Rusiya ilə Azərbaycan arasında eytimat səviyyəsi yüksəkdir və o həssas məsələlər nə deməkdir? Bu həm diplomatik jestdir. Bəli, yəni ki, Paşinyan həssas məsələ dedikdə bu hərbi əsirlər məsələsini nəzərdə tutur və dedik ki, yalnız Ermənistanla müəyyən bir ortaq mövqəyə gəlməyimiz Rusiya sahəsində mümkündür, eytimat. Bu mesajdır ki, sabah gedib Avropaya, Brüsseldə onların vasitəsilə Azərbaycana təzyiq göstərməyə, bunları azad olmasına çalışmasın. Əgər bunlar həqiqətən də nəyəsə nail olmaq istəyirlərsə, Azərbaycana daha rahatdır Rusiya, Ermənistan, Azərbaycan formatı. Və bu məsələyi yalnız Rusiya vasitəsilə Azərbaycana müraciət eləsin, Azərbaycanın tələblərini yerinə yetirdiyi şərtdə biz müəyyən bir sahədə bəlkə də bir razılığa gələ bilərik. Təşəkkür edirəm. Və biz söhbətimizin əvvəlində Nəsim müəllim qeyd elədi, Cənab Prezidentin o bəyanatda səsləndirdiyi səhifəni çevirməyə hazırlıq məsələsi. Həmin ifadənin özündə əks etdirən fraqmentimiz artıq hazırdır. Biz bir daha nəzər salaq, daha sonra qayıdırıq. Azərbaycan həmişə, istər döyüş əməliyyatları dövründə, istər onlardan sonra bütün humanitar normalara riayət edilməsinə ardıcıl tərəfdar olub. Deməliyəm ki, hərbi əməliyyatlar bitəndən sonra saxlanılmış 100 nəfərdən çox erməni hərbi qulluqçu, o cümlədən bir nəfər bugün səhər Ermənistan tərəfə verilir. Yaralanmış hərbi qulluqçuya Azərbaycanlı həkimlər tərəfindən tibbi yardım göstərilib.
Bir nəfər mülki şəxs yolu azaraq bizim əraziyə keçib. Yəni biz həmişə humanizm prinsipinin aliliyini əsas götürmüşük və bundan sonra da işi bu istiqamətdə davam etdirmək niyyətindəyik. Biz Ermənistan tərəfindən də regionda vəziyyətin daha artıq dərəcədə proqnozlaşdırıla bilən olması üçün şərait yaradılması niyyətini görürük. Mən dəfələrlə demişəm, biz Azərbaycanda Ermənistanla çox illik qarşı durma səhifəsini çevirmək, normal qarşılıqlı fəaliyyət mərhələsinə başlamaq əzmindəyik və düşünürəm ki, məhz bu formatda öz məqsədlərimizə çatacaq. Bəli, konkret razılıqlar var, danışıqların artıq nəticəsini biz şərh elədik və istəyərdim indi söhbətimizin sonunda biz həm də Brüssel görüşü nə qədər olan prosesdə və yaxud o görüşdən sonraki gözləntilər barədə də qısa olaraq hər birinizin fikrini öyrənək. Ona görə ki, biz dəfələrlə qarşı tərəfin o davranışlarında yumşaq desək ardıcıllığın şahidi olmamışıq. Bir gün bir söz deyilir, başqa əməl törədilir, təxribatlar törədilir ardıcıllı şəkildə. Yenə də imzası olan bir sənəd var, amma bu məsələlərdə təbii ki, artıq qarşıdakı o fəaliyyət mexanizmləri barədə də razılaşmalar var. Bunların həyata keçirilmə mərhələsi, implementasiya mərhələsindəki bizim gözləntilərimiz nə ola bilər? Və biz növbəti mərhələdə biz qeyd edirik ki, geri dönməz proses gedir. Amma yenə də buna vaxt baxımından mane olmaq üçün qarşı tərəfdən hər hansısa bir cəhdləri gözləyə bilərmi? Burada bizim gözləntilərimizin o qradasiyası nə dərəcədə olmalıdır? Biz burada nə görürük? Bir tərəfdə ardıcıl, səlis, məntiqli fikirləri ilə Azərbaycan siyasətini, Azərbaycanın maraqlarını ifadə edən Azərbaycan Prezidenti İlham Əliyev. Digər tərəfdə Ermənistanın hər addımda yalan danışan, ziddiyyətli fikirləri ilə indi dediyini bir saatdan sonra təkzib edən bir primitiv bir siyasətçi. Adicə bir, ən yaxşı halda 3 saatdan sonra. Ən yeni bir nümunə. Soçiyə getməmişdən əvvəl Nikol Paşinyan Sünikdə vətəndaşlarla, Zəngəzurdə görüşdü vətəndaşlarla və qəti şəkildə onlara əmin elədi ki, heç bir sənədə qol çəkilməyəcək, heç bir razılıq əldə olmayacaq, Zəngəzur koridoru açılmayacaq, burada koridordan söhbət gedə bilməz. Amma dünənki görüşdə biz bunların tam əksini gördük, özü də etiraf elədi ki, bu ümumi razılıq var, baxışlar belədir. Yenə də təxribatlar ola bilər. Yəni, baxmayaraq ki, razılıq əldə olunub. Hətta 200 il bundan əvvəl Aleksandr Düma ata Qafqaza səyahət kitabında yazır ki, ermənilər elə bir millətdir ki, öz rəsmi imzalarından da imtina eləyərlər. Yəni, onlara o qədər inam yoxdur. Yəni, bu baxımdan yenə də təxribatlar ola bilər səyahətdə. İstər Paşinyan tərəfindən, istər onun əleyhdarları tərəfindən. Biz buna hazır olmalıyıq. Hesab edirəm ki, istənilən halda proseslər Azərbaycanın diktəsi ilə gedir, Azərbaycanın siyasi maraqlarına, dövlət maraqlarına uyğun şəkildə gedir və nəticə müsbət olacaqdır. Təşəkkür edirəm. Efir vaxtımızın bitməsinə 3 dəqiqə qalıb, dəqiqə yarım riayət etmək şərtindən xahiş edən fikirlərinizi bildirəsiniz. Azərbaycan Prezidenti Cənab İlham Əliyev dəfələrlə deyib ki, mənim məqsədim inteqrasiya olunmuş Cənub Qafqazın yaradılmasıdır. Yəni, inkişaf edən Cənub Qafqazın yaradılmasıdır. Avropa İttifaqı indi vasitəçilik eləmək istəyirsə, bəlkə bu sahədə bizə bir kömək edə bilər, yəni bir inteqrasiya qrupu kimi. Eyni zamanda da Rusiya, yəni əsas o vasitələrin, Ermənistana təsir edən vasitələrin sahibi olan bir qüvvə kimi Ermənistanı da məcbur edə bilər. Bəli, bunların hamısı sözü, amma mən tamamilə razıyam ki, Ermənistan öz növbəsində, yəni təxribatdan bəlkə əl çəkməyəcəkdir. Cənab Prezident də demişdi ki, məsələn, elə Minsk qrupunun çərçivəsində də deyirdi ki, Laçınla Kəlbəcəri qaytaracam, sonra birdən Axır Mamet deyirdi ki, yox, qaytara bilmirəm. Yəni, biz bu cür siyasətə öyrəncəli olmalıyıq, biz də həmişə arxayınlaşmamalıyıq, belə deyək və... Həm də istənilən ssenariyaya hazırıq, yəqin ki. İstənilən ssenariyaya hazırıq, amma bizim diplomatiyamızın uğuru odur ki, əsas güc mərkəzləri artıq bizim tərəfimizdədir, mən belə başa düşürəm.
Çox sağ olun. Deməli, nə gözləyə bilərik? Mən hesab edirəm ki, Paşinyanın səsləndirdiyi bütün o fikirlər, hansılar ki, həm üç tərəfli görüş çərçivəsi, həm də ondan sonra Rusiyanı diskreditə eləmək üçün, gələcək planların hazırlanması üçün bir minalar idi. Çünki o ATƏT-in Minsk qrupu və s. haqqında danışanda iki dənə auditoriyaya o istinad edirdi. Biri xarici auditoriya, qərbdə olan auditoriya, bir də daxili auditoriya. Bu göstərmək istəyirdi ki, güya bu Ermənistanın dırnaq arası milli maraqlarının gündəliyini ortaya qoymuşdu. Ancaq Ermənistanın müttəfiqi olan Rusiya hər şey elədi ki, bu maraqlar gedməsin və bütün məsuliyyəti atacaqlar Rusiyanın üstünə və Ermənistan daxilində Rusiya skeptik qüvvələri daha da gücləndirmək üçün bundan istifadə edəcək. Təşəkkür edirəm hər birinizə, vaxta studiyamıza gəldiyinizə görə. Hörmətli tamaşaçılar, biz ötən gün Soçida baş tutmuş Azərbaycan Prezidenti, Rusiya Federasiyasının Prezidenti və Ermənistan Baş Naziri arasındakı görüşün əsas məsələlərini müzakirə edirdik. Görüşə edək.